öz fikirlərini bildirmək üçün səhnəyə dəvət olunur. Avrasiya Beynəlxalq Araşdırmalar İnstitutu İctimaiyyət sədri Qədirə Paşayevanın bacısı Kəmalə Paşayeva. Çox dəyərli millət vəkilləri, çox hörmətli media nümayəndələrimiz, çox dəyərli Qədirə xanımın əzizləri. Çünki bu səhnəyə baxdığımda əminəm ki, Qədirə xanımla bağlı xatirəsi olmayan bir insan yoxdur. Hər birinizə bu 12 ayın sultanı Ramazan ayında oruç zamanı, iftar açıldığı zaman baxmayaraq zamanınızı ayırıb gəldiyiniz üçün çox böyük təşəkkürümü bildirmək istəyirəm. Allah bütün oruçlarınızı qəbul eləsin, bütün dualarınızı qəbul eləsin inşallah. Burada Qədirə xanımla bağlı o qədər gözəl sözlər danışıldı ki, nə danışacağımı artıq inanın ki, bəzən unuduram belə. Tek bir kəlmə deyə bilərəm ki, bəli, Qədirə xanım titullarını saymaqla bitməz. Qədirə xanım millət vəkili idi, ictimai siyasi xadimi idi, yazar idi, jurnalist idi, həkim idi. Bunlar bir tituldur, amma mənim üçünsə Qədirə xanım bir sevda insanı idi. Qədirə xanımın sevdası Azərbaycandır, Qədirə xanımın sevdası Türk dünyasıydı və bu sevdası üzərinə ömrünün vəfa etdiyi qədər var gücüyle çalıştı. Qədirə xanım insanların dostuydu, Qədirə xanım insanları sevirdi, insanlığı sevirdi, insanların gözəl olmasını, gözəl yaşamasını, inkişaf eləməsini sevirdi. Qədirə xanımın fəaliyyətinə nəzər salsanız, Qədirə xanımın təbii ki, fəaliyyətinin böyük qismi əlbəttə ki, Azərbaycan başda və Türk dünyasıydı. Amma eyni zamanda Qədirə xanımın bir davası da vardı. Qədirə xanımın davası Türk qadının güclü olmasıydı. Və Qədirə xanım bütün fəaliyyəti zamanında özellikle xanımların, gənc xanımların təhsilə dəstəyinə, eyni zamanda ictimai fəaliyyətə qatılmasına əlindən gəldiyi qədər dəstək verirdi. Çünki Qədirə xanım inanırdı ki, bir cəmiyyətin, bir toplumun, bir devlətin yetişməsində qadının əməyi, qadının rolu olmazsa olmazdı. Çünki cəmiyyəti gələcəyə götürən, idarə edən rəhbərləri belə analar yetişdirir. Çünki ana, eğer biz devletlerin, toplumların inkişafından danışılırsa oradaki analar mütləq çok vizyoner, dünya görüşlü, bilgili ve donanımlı olması lazım. Ve Qədirə xanım bunu çok güzel anlıyordu ve Qədirə xanımın faaliyetlerine bakarsınızsa burada inanılmaz büyük bir emeği var. Aynı zamanda şahmat severler, Qədirə xanım bir şahmat sevdalısıydı ve Qədirə xanım çok güzel şahmat oynuyordu gençken. Hatta ailem de bunu diyebilir. Qədirə xanıma o zaman Gürcistan'ın çok tanınmış bir şahmatçısı vardı. Ona Evra Gürbaşlı ve onu buna benzedirdiler ve ona göre şahmat onun hayatında çok önemli yer tutur. Ve belki biz şahmat değeri, idman değeri ama bugün dünyanın danıştığı çok farklı diller var. Bugün değerli askeri güç olmak, iktisadi güç olmak, aynı zamanda teknolojik güç olmak çok önemlidir. Ama bugün dünyanın en büyük dillerinden biri. Eğer dünyada öz yerinizi tapmak istiyorsanız soyut güç dediğimiz bu medeniyet, kültür, idman ve tabii ki elimdir. Ona göre aziz şahmatçılarımız, siz inanın ki herkesten daha çok bu məsuliyyətlə yürürsünüz. Çünkü sizin çıktığınız beynəlxalq yarışlarda siz özünüzü değil, ülkenizi temsil ediyorsunuz. Yani siz ne kadar uğur kazanırsınızsa o kadar da Azerbaycan, Türk dünyası inanın ki tanınacak, dünyada qəbul görecek. Ona göre sizin her birinize gelecek oyunlarda, dünya tribunalarında, dünya sahnelerinde büyük uğurlar kazanmağı arzuluyorum. Aynı zamanda mən ailəm adından, öz adımdan bütün tədbir təşkilatçılarını, başta bizim Azərbaycan Respublikası Şahmat Federasiyası Faik müəllim olmaqla Qədirə xanımın çox sevdiği, değer verdiği Nəfəs İctimai Birliğinin, mən ona bacısı deyərdim, Fərəyiz xanıma, bizim fəxrimiz, Azərbaycanın fəxri, böyük tribunalarda Azərbaycana böyük mükafatlar getirmiş
Məmmədiyarovlar ailəsinin qadın təmsilçisi Zeynəb xanım, sizə çox böyük təşəkkür edirəm. Hamınıza çox minnətdarım. Qarşıdan bilirsiniz 8 Mart Dünya Qadınlar Günü gəlir. Mən bütün qadınlara sadəcə gülməyi arzulayıram. Çünki qadın gülərsə dünya gülər. Hər birinizə bir daha çox minnətdarım.